Bismillahirrahmanirrahim. Elhamdülillah, vəxtə və salat və salamun alə mələ-nəbiyyə və ba'da-məba'd. Salamu alaykum və rahmetullah və bərəkətuh. E, Bu gün e, istəyirəm, e, deməli, Ramazan orucu kimə vacibdir? Kim tutmalıdır? O barədə biraz danışaq. Və ən birinci məsələlərdən təbii ki, Ramazan orucu kimə vacibdir? Birinci müsəlman olmalı. Müsəlmana. Yəni e, qeyri-müsəlmana vacib deyil. Yəni Ramazan Orucu tutmaq üçün müsəlman olmasan, hətta ondan sənə fayda olsun, savab olsun. Çünki qeyri müsəlman oruç tutsa da faydası yoxdur. Yəni mütləq şahadətə gətirən adam olmalı, İslam'a nisbət olunan adam olmalı. Bu ən birinci şərtdir ki, müsəlman olmaq. İkinci mükəlləf, mükəlləf, yəni həddi buluğa çatan, ağlı yerində olan o mənada. Yəni həddi buluğa çatan, yəni həddi buluğa çatmayana vacib deyil. Amma ağlı yerində olan, yəni ağlı yerində olmayana vacib deyil. Amma ağlı yerində olan, mükəlləf olan. Mükəlləf də tək, ə, nə vaxtı alimlər düzdür, üç şərt qeyd edirlər, həm qıtsın, həm oğlan olsun. Xülasə, yəni həddi buluq təxminən ə, yəni 10 13, 14 olan, oğlanda 14-15 yaşında qızılsa ailəyi başlayanda. Yəni hədd-i buloq artıq o vaxt fərz olur. Vacib olur onlara oruç tutmaq. Anla, amma onun ondan öncə kim bacarırsa tuta bilər. Bir neçə gün və ya bir ay və ya bir neçə gün ə, hazırlaşmaq kimi, hazırlıq kimi tuta bilər. Həmçinin ə, ə, Ramazan kimə vacib olduğu həmçinin gərək muqim olar. Yəni musafir olmaya. Bu onu göstərir ki, muqim yəni öz yerində yaşayan adamdır. Çünki şəriət insanları nəzərə alıb. İnsanları nəzərə alıb. Məsələn görsən səfərdə dörd rükətli namazları şəriət deyib ki, 2 qıl. Sünnətləri qılmaq fikirləsə, şəriət ibadət bizə fərz eləyəndə də bizi nəzərə alıb. Əziyyət olanda ayaq üstə qıl, məsələn namaz ayaq üstə qıl. Əgər əziyyət dissə oturan yerdə, əziyyət dissə uzanan yerdə. Bu nədir? Bunu göstər ki, şəriət bizi nəzərə alır. Və ya məsələn ə, qüsul çalanıbət quçlu boynundadır. E, və hava soyuqdur. Şəriət sənə deyir ki, çimmə. Təhəmmüm al. Nə üçün? Xəstələnə bilərsən. Yəni şəriət istəmir biz xəstələnəy, istəmir biz savatsız olaq, istəmir biz e, pis əxlaq sahibləri olaq və sair. Ancaq xeyri bizə əmr edir. Sağlamlığı, xeyri, əminamanlığı e, və sair. E, deməli ə e, nə vacib olan məsələlərdən kimə vacibdir? Gərək mühim ola, yəni müsafir olmaya. Amma müsafir, müsafir əgər səfəri əziyyətli olmasa tuta bilər orucunu. Hə, əgər əziyyətli olmasa orucunu tuta bilər. Həmçinin e, şərtlərdən gərək mane olmalı. Hansısa bir manelər olmamalıdır. O da əsasən qadınlara aidddir bu məsələ. Əgər aylığı başlasa Və ya məsələn, doğuşdan sonra nifas olsa, onda oruç tutmur o qadın. O qadın oruç tutmur ta təmizlənəcək. Hə, e, eləki təmizləndi, ondan sonra orucun davam eləyir bu Ramazan ayının. Neçə gün o davam etdi, məsələn, aylığı və nifas, sonra qəza eləyəcək o günləri. Sonra qəza eləyəcək. E, Bax bu kimlərə əsasən e, orucluq vacibdir? Onlar bu gün qeyd olundu.